Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən icra olunan özünü məşğulluq proqramı. Proqramın məqsədi az təminatlı ailələrin dövlətin dəstəyi ilə fərdi təsərrüfatlara sahib olmalarına, onların gəlirlərini artırmaqla dövlət sosial yardım proqramından asılılığının aradan qalxmasına, sahibkarlığa çıxış imkanı qazanmalarına şərait yaratmaqdır. Bunun üçün həmin az təminatlı qrupdan olan insanlara xüsusi kurslarda dərslər də keçirilir. 2019-cu ilin dekabr ayında məşğulluğa başvurdum. Mən əvvəl dərz işləmişəm. İndi bəzi avadanlıqlara ehtiyacım olduğu üçün eşitdi ki, burada verirlər təlimlərdən sonra. Onun üçün başvurdum. Üçüncü dərsimizdə keçirik. Avadanlıq verəcəklər bizə təlimlərdən sonra. Biznes ideya haqqında keçmişik, məhsul haqqında bazarla maraqlanmışıq. O dərsləri öyrənirik hal-hazırda. Axırda 12 dərsdən sonra imtahan verəcək. İmtahandan sonra bizə avadanlıq verəcəklər. Avadanlıqla təmin edəcəklər. 2019-cu dekabr ayında məşğulluğa müraciət etmişdim işsiz kimi. Sadəcə olaraq öz sahəm üzrə, yəni bir iş olmadığı üçün özünə məşğulluğa müraciət etdim. Yəni eşitdim ki, yəni belə bir dövlət proqramı var. Və orada göstərilən sahələr üzrə, yəni mənim bildiyim bir sahə olduğu üçün, yəni inkubator sahəsi, yəni quşçuluq sahəsi həm də ki təqdim olunur və mən həmən sahəni seçdim. Və orada təqdim olunan avadanlıqlar, yəni bu inkubator soyuducusu təqdim olunur. Generator təqdim olunur və yem üyüdən, yəni əsas ehtiyac olan avadanlıqlar təqdim olunur. Hal-hazırda təlim keçirik yəni, və güman edirəm ki, yəni, təlim bitdikdən sonra bizə avadanlıqlar yəni, təqdim olunacaq və həmən sahə üzrə artıq işləməyə başlayacaq. Ərziyəm, dərzi işləmişəm. Əzbərcə icariyə işləyirdim, avadanlığım yox idi. İndi işsiz kimi də avadanlığı müraciət eləmişəm məşğulluğa. Üçüncü dərsimizdir. İndi 12 dərs nəzərdə tutulubdur. Hal-hazırda indi biznes plan haqda dərsimiz gedir. Məhsulların satışı, alışı, qiyməti onun haqqında öyrənir, bilmədiyimizi öyrənirik. Özünə məşğulluq proqramında təlimçi kimi fəaliyyət göstərirəm. Biz demək olar ki, mən bu təlimçilik fəaliyyətim 2016-cı ildən artıq bu layihə start verəndən gedir. Özünə məşğulluq layihəsində əsasən hansı proqramlar, hansı mövzular keçirilir? Biz burada iştirakçılara 12 gün dərs keçiririk və 12 gün dərs ərzində sahibkarlığın növləri haqqında, sahibkarlığın necə qurulması, sahibkarlığa xas xüsusiyyətlərin öyrədilməsi, ondan sonra biznes ideyanın müzakirəsi, onun analizi, sonra marketinqin komponentləri haqqında məlumat veririk, bazarı araşdırma, hansı yollarla bazarı araşdıra bilərlər, təbliğatı necə apara bilərlər, reklamın növlərini izah edirik, gözlərinin işlərini necə reklam edə bilərlər, satış əlaqələrini necə yarada bilərlər və öz məhsullarının necə satışa verib və necə mənfəət əldə edə bilərlər. Bu haqda biz məlumat veririk onlara. Bu təlim zamanı artıq onlar özləri nə xərclər çəkirlər məhsulu istehsal etmək üçün və yaxud da xidmət göstərmək üçün və həmin xərclərinin toplanmasını və maya dəyərini hesablanmasını artıq təyin edirlər. Və bunu biz əsas bunları lazım olan cədvəllərdə qeyd olunur və o cədvəllər biznes plan tərkibində olur. Gəlir və xərclər, nəqd pulun axını, maya dəyərinin hesablanması və yekunda da artıq nəticəyə gəlirlər ki, bu ideyanı həqiqətən də reallaşdıra biləcəklər və yox. Və biznes planın yazılması əsas olaraq önəmli ondan ibarət olur ki, onlar biznes planı yazandan sonra bilirlər ki, həqiqətən də işlərini necə sistemləşdirəcəklər. Yəni, son yekunda da bu biznes plan gələcəkdə onların işlərinə daha da kömək edir. Yəni, onlar bilirlər ki, mallarını və ya məhsulları neçə satacaqlar, onu necə qablaşdıracaqlar və onu necə satışlarını reallaşdıracaqlar, yəni satış əlaqələrini necə yaradacaqlar. Bu formada biz dərs prosesimizi aparırıq. Yekunda biznes planlar müdafiə olunur, artıq komissiya tərəfindən nəticə verilir və bu nəticələr bitəndən sonra
biznes planları təsdiq olundan sonra avadanlıqların verilmə prosesi start verilir. Avadanlıqlar veriləndən sonra da monitorik başlanılır. Monitorik artıq bizim tərəfindən, təlimçi tərəfindən yox, artıq məşğulluq mərkəzinin tərəfindən reallaşdırılır. 2 il ərzində nəzarət olunur. 2 il ərzindən sonra, 2 ildən sonra artıq avadanlıqlar tamamilə keçir iştirakçıların tabiçiliyinə. Həmin bu keçirilən təlimlərin, dərslərin sonunda imtahanları uğurla başa vuranlar da var. Onlara dövlət dəstəyi ilə avadanlıqlar, malqara, təsərrüfat üçün vasitələr və s. verilib. Mən özünə məşğulluqda müraciət elədim. Mənə orada çağırdılar. Heç bir təcrübəm yox idi. Özünə məşğulluq məni yönətdi. Orada mənə dərslər keçildi. 2 ay kursa getdim. Özünə məşğulluq layihəsi məni 15 yaşı arı ilə təmin elədi. Necə məni örgədirlər, o cürədə mən də öz işimi qurdum. Artıq 70-75 arım var. 6-8 kilo hər yeşikdə bal olur. İxraz elədiyim balı hal-hazırda şəxsi özüm satıram. Yaxın gələcəklərdə yar markalara çıxarırsam. Bu günləri bu işlə mənim qardaşım, bacım, ailəm köməkləndir mənə. Özünə məşğulu layihəsi bizim veteranlarımıza, şəhid ailələrimizə böyük kömək olur. Eşitdim ki, bəs belə bir kampaniya var, cəmaatə yardım edirlər. Biri bunun uzun malqara, axırda bunun uzun malqara, arıçılıqla məşğul olmağa. İndi mən də zootehnikam, uşaqlıqdan bu işlər əlimdən gəlir deyənə getdim. Qəbul elədilər, çox gözəl kurslar keçirlər, öyrədirlər. Mən bu yaşımda çox şeylər götürdüm. Bəlkə də mən bunu bir 30 il bundan qabaq öyrənsəm daha yaxşı olardı mənim həyatımda. Biznes işi bilirsiniz, indi kəndçi fikirləşir ki, biznes burada nə lazımdır? Yəni, qoyunun biznesə nə aidiyyatı var? Yox, indiki devirdə biznesin əsaslarını bilməsən. Bax, elə maldarlıqda da, qoyunçuluqda da, quşçuluqda da çətin ola bilər. 21 baş qoyun vermişlər mənə, indi 1 ildir 10 baş balalayıb, 31 baş heyvanım var. Gələn ilin bu vaxtında bir 48-50 baş heyvanım olacaq. Birincisi məşğulluğum var, məşğulam. Gedib çayxanalarda zatda oturmuram. Gedirəm heyvanımın dalı ilə, onların yemlənməsi, onların bəslənməsi ilə məşğulam. Minnətlərimi bildirirəm, sizdən xahiş edirəm, bu işi davam edəyim. İnsanlar qoyun bəhrələnsinlər. Özünə məşğulluq proqramı 2016-cı ildən etibarən həyata keçirilməyə başlayıb. İldən ilə bu proqram vasitəsilə öz bizneslərini quranların sayında artım var. 2019-cu ildə 10.354 nəfər proqrama cəlb edilmişdir ki, onların da əksəriyyətini həssas kateqoriyada olan vətəndaşlar və sosial müdafiəyə xüsusi ehtiyacı olan şəxslər təşkil etmişdir. Təlimləri bitirən və biznes planı müsbət qiymətləndirilən şəxslərin artıq 9.000-ə qədəri öz bizneslərini yaradılması üçün zəruri əmlaklarla təmin edilmişdir. Bununla yanaşı Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyi ilə birgə həyata keçirilən sosial bağlar layihəsi çərçivəsində də Respublikanın 32 rayonu üzrə 250 az təminatlı ailə üçün intensiv meyvə bağları salınmışdır. Onu da qeyd edim ki, artıq 2020-ci il üçün özünə məşğulluq proqramının icrasına başlanılmışdır. Hal-hazırda 500 nəfərə qədər işsiz şəxsin proqramı cəlb edilmişdir. 500 nəfərə qədər işsiz proqramı cəlb edilmişdir və il ərzində, 2020-ci il ərzində Dövlət Məşğulluq Xidməti tərəfindən 15.000-ə qədər şəxsin proqrama cəlb olması nəzərdə tutulmuşdur. Dünyanın mötəbər təşkilatlarından biri olan Beynəlxalq Sosial Təminat Assosiasiyası 2019-cu ilin may ayında özünü məşğulluq proqramını ən yaxşı təcrübə xüsusi mükafatına layiq görüb. Beynəlxalq demişkən, bu proqramın icrası zamanı həm də beynəlxalq təşkilatlarla əməkdaşlıq edilir. BMT-nin inkişaf proqramı vasitəsilə hökumət arasında bağlanmış müqavilə əsasında olan əhalinin sosial cəhətdən həssas qrupları üçün inklüziv və layiqli iş yerlərinin yaradılması layihəsidir ki, bu layihənin əsas məqsədi ondan ibarətdir ki, layihə 2019-cu ilin avqustun 16-sında illik fəaliyyət planı rəsmi olaraq bağlanmışdır və bu müddət ərzində ilin sonuna qədər 500 nəfər əlilliyi olan işsiz şəxslərin layihədə təlimlər keçirilərək sertifikatlar verilmiş və onların 500 nəfərin biznes planlarının qiymətləndirilməsi mərhələsi həyata keçirilir hal-hazırda. Bu layihənin əsas məqsədi ondan ibarətdir ki, işsiz olan şəxslərin, əlillik olan şəxslərin, bu vətəndaşların sahibkarlıq fəaliyyətini daha da yüksəltmək, mütəmadi olaraq onlara monitorinqlər keçirmək və bu layihənin digər hissəsi ondan ibarətdir ki, 12 pilot rayondan bu 500 nəfər seçilmişdir və layihə bitmə müddəti 2024-cü ilin yanvar ayının 1-nə müəyyənləşmişdir. Hal-hazırda layihədə həmin şəxslərin öz biznes planlarının müdafiəsi və qiymətləndirilməsi mərhələsi həyata keçirilir. Və digər bir layihəmiz xüsusilə qeyd etmək istədiyim beynəlxalq layihələr Dünya Bankı ilə Azərbaycanda Dünya Bankı
vasitəsilə həyata keçiriləcək layihədir ki, Dünya Bankı Azərbaycanda məşğulluğa dəstək layihəsinin daha da genişləndirilməsi üçün Azərbaycan hökumətinə dəstək verir və bu dəstəyi də əsas onda göstərmək istəyir ki, özünə məşğulluq proqramının əhatə dairəsi genişlənsin, bir çox işsiz şəxslərin bu proqramdan yararlanmasını təmin etsin və eyni zamanda bu da bütün Respublikamızın hər bir rayonunu əhatə edəcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən icra olunan özünəməşğulluq proqramının müsbət göstəriciləri var. Bunu rəqəmlərdən, proqram vasitəsilə biznesini quranların sözlərindən əyanı gördünüz. Bəs bu proqrama kimlər və hansı qaydada, hara müraciət etməklə qoşula bilər? Özünə məşğulluq proqramına şəhər rayon məşğulluq mərkəzlərində və DOST mərkəzlərində qeydiyyatda olan işsiz və iş axtaran şəxslər cəlb olunurlar. İlkin olaraq proqramda iştirak etmək üçün potensial imkanı olan şəxslər müəyyən edildikdən sonra onlardan təlim qrupu yaradılır və Beynəlxalq Əmək Təşkilatının müvafiq sertifikatı ilə təmin edilmiş təlimçilər tərəfindən təlim keçirilir. Təlimi bitirən şəxslər sonunda biznes planı hazırlayırlar və biznes planı müdafiə mərhələsinə buraxılırlar. Müdafiə mərhələsindən müvəffəqiyyətlə keçən şəxslər müraciət etdi ləri biznes üzrə əmlakla təmin edilmək hüququ qazanırlar. Eyni zamanda məşğulluq haqqında Azərbaycan Respublikasının qanununa əsasən proqrama cəlb edilməkdə ünvanlı dövlət sosial yardımı alan ailənin üzvləri, əlillər və sağlamlıq imkanları 18 yaşına dək məhdud şəxslər, 1 ildən artıq işsiz kimi qeydiyyatda olan şəxslər, cəza çəkmə müəssisəsindən azad edilmiş şəxslər və pensiya yaşını 2 ildən az qalmış şəxslər üstünlük təşkil edirlər. Görülən işlərə nəzarət var. Nazirlik tərəfindən yeni addım kimi ictimai nəzarət üçün İ-Sosial internet portalında özünü məşğulluq proqramı çərçivəsində aktivlərlə təmin edilmiş şəxslər barədə məlumat alt bölməsinə proqram iştirakçıları onların aktivlərlə təminatına dair bütün məlumatlar daxil edilir.